Ham mesələlər dostlar. Varavsko çurbanlar konseptinə <laughs> xoş gəlibsiz. Və burdan da bütün Varavsko çimolara da elə salam olsun demək istəyirəm. Və video çəkmədən qabaq əvvəla onu bildirmək istəyirəm ki, bir çox insanlar mənim direktimdə, Instagramda mənə video göndərə bilər ki, bir dənə qaqaş video çəkib ki, nə müzfis salamıram, nə bilim, Zevsin atası yayam. Nəsədə baş üstündə. Yəni yəqin ki, qabağınıza çıxıb o video. Mənə düzgəldə gəldəcək də bu video. Kim də baxmaq istəyirsə, yəni baxmayıbsa, indi baxa bilər. Seysin neysan, atasıyam brat. Atası. Sən səfsan. Atasıyam mən səf. Zeyf. Səfsin atasını görsün bütün oğlan. Bakıda olsun da, belə Bakınınada gəlsin məndən görüşsün. Yaxın görməyənlər gördü videonu. İndi isə mənim xəbərim olandan sonra bir dənə də video paylaşılıbdı. Ona da baxa bilərsiz. Əvvəla salam olsun hər kəsə. Sözümü zənoluki bəs Sevinin ailəsi qarşı fikir bildirmişdim də. Və bəs xəbər almışam ki, siz məni canlısız öldürdünüz. Elə saf xəbər idi. Mən canlısız Sevisi artıq heç fikir bildirmişdim. Ona görə üzrü sayısından Sevinin ailəsi. Yəqin ki, bir çoxunuz izlədiniz bu videonu və ağlınıza belə bir fikir gələ bilər ki, Zəf görəsən zor açılıq təbliğ edib, qaqaşı tərəfsiz olub belə. Belə bir şeylə dostlar yoxdur. Mən hal-hazırda Moskvada yaşayıram. Yəni Yəni biz çox fuzonsuda bilirsiniz. Sadəcə olaraq Qaqaşın özü bu səfliyi qəbul elib və belə bir video çəkibdir. Çəkməllik idi də. Yəni onu vurğulayım, başa düşsünlər. Niyə gəlin sizə baş salım? Birincisi mən bu Qaqaşın ünvanına heç bir pis söz deməmişəm heç bir videoda. Sadəcə olaraq özdə mən Qaqaşa heç söyüş söyməmişəm. Düzdür Fərid? Özün bilirsən də. Amma əslində heç ixtiyarı yox ki, mən tərəfi söyüş söysün ümumiyyətlə bu bir. Və məən onu söysəm belə, o məni söyə bilərdi. Yəni məntiqlə yəni, mən də. Yəni mənim ailəmdən də ilişib var. Düzdür. Yəni bu çox səf bir hərəkətdir. Yəni buna da qəbul edib belə bir üzr videosu paylaşıbdı. Mənəmdə bu video paylaşmaq məqsədim nədir? Gələnsə başlasam. Bir qaqaşı sındırdım, nə bilim qaqaşı necə eladı? Belə yox ha. Qaqaşın 17 yaşı var. Yəni sizə də məsləhətim olur ki, çox üstünə düşməyin. Yeri gəlisi 17 yaşında mən özüm o qədər səhvlər yola vermişəm ki, heç bəlkə də indi yadıma salsam utararam. Və hətta indi də mənim 26 yaşım var. Yəni mən 50 yaşlı ağsaqqallardan çox bilmirəm ki, düzdür? Yola bilər ki, mən 27-28 yaşımda belə bu səhvlərə yol verərəm ki, Əla, yətu yəni, bucaq heç o səhfləri düzəldə bilmərəm. Bilirsən nə demək istirəm? Yəni qaqaşçı çox üstünə getməyin. Sadəcə olaraq onu bildirmək istirəm ki, mən heç kimin gələcəyi ilə oynamaq istəmaram, yəni belə deyim də. Bu videodakı özü paylaşmış TikTokda. Bilirsən də? Ona görə mən bu videonu paylaşdım. Çünki niyə mən bu dünyada istəmaram xalq qazanam? Çünki mən bu dünyada xalq qazan qazansam, o buc dünyada məncə lom qazanaram. Bilirsən nə demək istirəm? Yəqin ki, çoxadan başa düşməyəcək, nə demək istəyir. Bəlkə də başa düşdü çoxadan. Ha. Nəysə, haqq mələyirəm qardaşım. Yəni burada heç bir şey yoxdur. Yəni belə də ki, mən onu ciddi almıram o söhbəti. O nədir ki, belə yəni, uşaq da qammıb danışıbdı. Sadəcə ola sizdən xahişim odur ki, o uşağın üstünə çox getməyin. Yəni belə. Sizdən sadəcə bir dənə xahişim olacaq, dəyərli izləyicilər. Gördüyünüz kimi 887 min abonent var hal-hazırda və bilirəm ki, siz də maraqlısınız ki, bu videodan sonra nə qədər abonent olacaq. Sadəcə olaraq, yəni əziyyət Yəni əziyyət verəcəm sizə bir dəfə. Də bir dənə düymə də yara. Bir dənə düyməyə basın, həqiqətən bizə kömək eləyin. <laughs> Yardım videosu oxşadırəm. Çox sağ olun. <laughs> Və çox uzatmadan keçək Varavsko qurbanlar, çünki qanımızı qarqaltmaq lazım deyil. Sadəcə olaraq həqiqətən də, yəni balaca qaqaşımız kimidir. Yəni eləməyin də, yəni elə bir şey. Balaca qaqaşımızdır. Mən böyük olaraq demirəm bu bunu, yəni hörmət Jarvanla demirəm ya. Yəni. Sadəcə həqiqətən də yaxşı balaca da bizdən, düzdür? Hə? Ona görə də bizim nəyimizdir? Balaca qaqaşımızdır. Hə. Bu dələlərdir. <laughs> <laughs> ah. Nəzusatmadan keçək videoya. Bu videonun baş sponsoru martinplay.net saytıdır. Kim bol şanslardan istifadə etmək istəyirsə, aşağıdakı linkdən keçib Zevsdən gəldim desin və 20% bonus qazansın. Məsələn, 100 dollar balansınızı artırmaq istəsaz, balansınıza 100 dollar yox, 120 dollar gələ biləcək. Sadəcə olaraq aşağıda çıxan bələdələrdən əlaqə saxlayın və Zevsdən gəldim deyin, 20% bonus qazanın. İndisə Məmməşatdığı qələmin, qardaşınız Martin Play-də oyun oynayır. The... La, bu lap interview ya bu nədir belə? Nə dərs yemək qədər istədilər. Bu video niyə xant elibsən? Mənim də andına bonus da hesab vaxtımdır. Bu nə deməkdir ki, videodur, allah, bu nə videodur sən Allah bax bu nədir belə? Burda nə var ki, mən buna reaksiya bildirəm? Və bunun nə üçün xant elibsən? Mən məsələdə iştirak edirəm. Sən də oyna. Yaxşı var, yaxşı. Hə, adı, hə, və mənçi qaqaşdır aha. Həmənçi qaqaşdır. Hə, Cheram Mətəri. Keçin abunə olun TikTok-una da Cheram Mətəri. Nəmlə Allah kömək olsun. Yəni heç bir şey bildirmək istəmirəm. Hə? Bax görürsüz dostlar, nə qədər də o boyda söz, kəlmə də desə, mən ona heç bir şey bildirmədim. Niyə? Çünki onu ciddi almıram. Bir də ona bilirəm ki, bu videodan sonra bax indi qaqaşın üzrü videosu. Nəmlə indi paylaşılıb, bax. Bu videodan sonra mən bilirəm ki, Çox insan mənim haqqımda nəsa paylaşsın ki, onlara çəkəm. Düzdür? Amma ona bildirmək istəyirəm ki, siz heç dastan deyirsiz, mənim kanalımda paylaşlasınız. Taxta nə çəkisiz, çəkin. Yəni paylaşılmayacaq. Qabaqdan deyim ki, bilisiniz nə də bilən ümidlənərlər sonra. Qalib sövsəcüyərlər. Elə bilərlər ki, bularla mən tutub sindirəcəm. Səndə belə edə bilməyəcəm. Başımı buraxmışam sənin. <laughs> Gözdə sonra. Buna video da. İndi bu palət ba, bax qulaq. Bax indi bu videoda nə var ki, mən bu uşağa elədim? Hansı video? Yəni şirin uşaqda paylaşılıbdı. Hə, burada nə var? Asko? Çuma. Əsən xəstəsən ala? Bax şaxsan bu ba, qoca. Qaqa... Bax üzünün padlosu yoxdur. Gələn belə bir şey başsalamızsa dostlar. Bu ba, qocaş indi üzü istiyi var. Üzünün padlosu yoxdur. Yeri gərsəm mən belə yerə də gəlsə qocaş dünyanın 99% üzüstürdə. Bir xanımıza da nəsi xanıma nəsi bildirmək istədim. Qəribə demirsiniz ki, üzrlüsən xanım, bir də nə məsəl çəkilə bilərsən. Amma üzr istəyirəm də yəni üzün padlosu yox. Bax şəxsən qardaş mənim üzüm. Bax doladır, doladır. Bax bu şaqta məndən balaca da. Bundan üzr istəyirəm ki, <laughs> ki, bu videonu paylaşdığım üçün heç sizə. Siz bu fərada görə. Bax burada, bax gözəl ağlandı, şirin ağlandı. Birimi məşhur olur, başa düşürəm məşhur olur. Barafsko çuma verildişdi yəni. Yəni 16 Biz eləmə deməram eşnə Allah kömək. Prosedur belə eləmə də Fərid. Allah qaba o sə səb vaxtındır. Sən indi. Buna elə düşündü. Ala bu varavskot kimi azad nə qələdə oturur burada məktəb biz də eləmişik də la xiyarsasansan. Burada nə var? Dərslər vaxtı, dərslər vaxtı. Sən bu tələbilərsən ki, müəllimə qabağında. Yəni xəstə. Bu videoda dostlar fərdi sındırır. Bunu necə edə bilər? Bu nədir? Xəstə. Bunu uşağa yenə qoyur. Bax, baxıraq. Ha, indi burda nə var edik? Yoğun mənə xəstə burda nə var? Hə, asayiş pozuba. Nə edirəm? Qabı asayiş pozuba. Zərmə yazır. Dəyərli Zəhra, bulaqsa aç boş cərmə yazın da. Belədir, xəbərsizsən ala. Belə video paylaşırlar. Allah qəsbələşir amma sən indi vaşı paylaşmayacaqsan ha videonu. Xiyar. Abula nədir? Babu, ha, tim yaxşıdır, ya qardaş. Nə? Ha bu heç. Başa düşdüm. Növbətli video. Nə hal oldu, bax qardaş təti, <yük> rozmarol, yaxşıdır. 360, 360, hə. Yox, bir də bax videoya. Bu nədir belə səhnəni təlif etibsən? Neyni qardaş burada neynir ki? Biz şey eləyirik. İdmanı təbliq eləyir. Demə, heç idman təbliq elə. eləməz. Qoyaq qıra. Təpi var. Burada nə var? Mən buna nə deyim? Hə qardaş, aşağı çurubans belədir. Nə deyim lan? Hə. Fikrini bildir də. Nə fikri bildirəcəm? Al, nə fikri bildirə. Hə Allah cəlin sağ olasıdı. Və qəhalal də qəra. Allah çox qəşəngdir də. Gözədir, ixtima yazarsan da neçə vurubsan. Cürlər <gülürəl>, hələ, əbəla baxır. Ay o qasan bir də. Ay qırat, ay qırat, yaxşısı azad həyat. Ay qırat. Bu, evet, bunlar yaxşı bildirməyə olardı ki, xanımlar, yəni nə marağı duyurub sizə bu ay brat, ay. Birdən am var, gül kimi qızlardı yəni yumruq təpi atırlar. Neynəs? Gələcəkdə ərinizi döymək istəyirsiniz? Yoxsa nədir bu, model olmaq istəyirsən? Yoxsa Namə. Bədən çıxardacam musqlunuzu. Amma çaxtım, ha. Hə. Qranə utandığımdan o reaksiya bildirəm, ifət. Bunla videoları yığıbsın. Nə fırət ala. Qızdı bu yoxsa düzdür? Hə, Oğlan da la bu. Oğlandır. Hə? Hə? Məsələn, qaqaş parıq taxıb elə. Hə, Hər yerdə, baxı, bizdə də belə görsən. Heçsə. Nəsə Allah çöməy olsun. O sıxatka. Oy bula çox sus da la. Bu nə <laughs> də la? Yığıncaqdır uşağ. Belə <laughs> <laughs> də yastı mərasim idi. <laughs> ah, Seyfət anladı. Nor 28 şükür r. Bura məşdigandır elə bu la. Bu zovladı yoxsa bu zovlana. Həqiqət burdana bu zovlana salam olsun. Mən çox adam bilmirəm. Mən başca da yalan deməyib sizə, başda 10 il buzovladadır, yəni olmuşam da, yəni dayanmadan. Ya yəni, bir aylıq gedirdim, qalırdım buzovladadır, va bir 2 aylıq saat. Bu 10 il özlə. Ha 10 il elə. Bu hə. nədir? Qaqaş elə bir qılazoqdan baxır. <laughs> Qaqaş sən necə görürsən? Məncə belə xətrinə dəyməsin yana da, heç kimin vidinə, fasonuna yəni işim yoxdur. Qaqaş pisən kimlərə oxşadı? O ağ itlər var elə görüb sənin gözlərinə bağlı olur. Bildən asmara olacağıq axı bu gözünü necə görürdü yəni. Qardaş, yəni Allah kömək etsin qardaşı, heç bir şey. Keçə növbəti videolar. Yəni ya. yani, burda ancaq Qaqa Selendin reklamını gördüm yəni, başqa də işdə. Sonra. Ah, bu eləstar. Çoban oxşur, <laughs> elə rəhmət. Özünə rəhmətli çoban oxşur, kəmal çoban. Özün nə nə aciz, nə də qorxaq dilib, nə? Xəstəsan qadasan. Hə? Türkiyədə bilisəl arxan belə oynayırsan, sənin. Sənə ilə oynadarlar. A, belə şeyləm başımı buraxın ala, belə şeylə təbrik eləməyin ala. Yox, bu səfər həqiqətənə zərafatı qoyaq qırağa. Fərdin 100% başı gedib. Türkiyə Ermənniyə döyüşə çağırıbdır və hal-hazırda konfrans videosu i butonundadır. Keçim dostlar baxın, Türkiyə yanında döyüş olacaq. Mənə gəlib həqiqətən mənə də maraqlı gəlir. Görəsən Fərid qalib gələcək, yoxsa Fərid başa düşsüz də. Sənə bu nədir axı? Xəstəsizsən siz? Özünüm siz ruh xəstəsizsə. Gəl onunla camaatını açın, günün <laughs> onaça çəkiləsəniz. Fəridin videolarıdır qardaşımsan. Hə? Nənə deyəcək? Bu nə video idi demişdi? Qutardı da video. Yox, bu nə idi ki belə? Bu bura sən danış psixoloqan oynadım. Yox be, mən söz verirəm ki, şəxsən dəyərli izləcilər, biyan yəni, Fərd Abdullah bir də video yığmayacaq. Yəni videonu Conya -yə tapışdaram ya da nəsə. Nə isə belə bir şey deyim, e, bu video çəkmə məqsədim əsas da ki, yəni o qaqaş idi. Bəlkə paylaşdığım birinci səfər ha. Qaqaşı üstünə çox getməyin. Səfsiz insan yoxdur. Yeri gəlsə, yəni biz də bəlkə də yüzlərcə səfimiz olub. Bəlkə də yox, elə yüzlərcə olubdur. Ə, yəni anayisə də başa düşsün, onunsa başa düşən başa düşəcək. Başqa dəyişdik. Və Pramamına sağ olun. Ya bir də video like eləyin və kanalımıza abunə olmağı unutmayın, çünki məqsədimiz 1 milyon abunə olmaqdır. Başqa dəyişdik. <Nirbuki>